Nazim qardaş, xoş gəlibsən. Əslində, mənim belə deyək də, təqdimata ehtiyacım yoxdur. Yəni, axranlarımdan da gördün ki, mən elə belə adam deyirəm. Bugünkü gündə yəni, qoruma altında olan bir insanam. Mən demək olar ki, 2016-cı ilin 17 noyabrından bəri Bakı şəhərində, yəni adlı sanlı oğlanlardan biri də mənəm. Yəni, vurub tutan oğlanlardan da biri mənəm. Bəli, bugünkü gündə biz surfa arxasında oturub bir qismat, yəni çörək kəsiriksə, bir çay içiriksə, mənə elə gəlir ki, sən qılmana qarşı o aqressiyanı yığışdırmalısan. Ay, nə bilim, məhkəməyə verim, ay, nə bilim, onu tutturmaq filan məsələləri olmamalıdır bizim aramızda. Yəni, mən belə fikirləşirəm. Əvvəla, Şəmi qərdəş, sən bu söhbətə müdaxilələr edirsən, qılman həkim deyəndə bu sözü ucuzlaşdırma. Çünki o həkim deyil. Bu bir. İkincisi, bu adam mənə qayıdır ki, mən sənə narkoz verəndən sonra aparam səni əməliyyat masasına. Ayılıram, nə görürəm yaxşı? Nə? Adı elə yiyib içdiyimiz masanın üstündəyəm. Gör, gör, sən məni gör. Ay, Nazim məni, bir də üzr istəyirəm, üzr istəyirəm. Səhətçin nə fərqi var ki, əməliyyat masasıdır, yoxsa belə masadır. Əməliyyat edirəm də, bu da mənim yaxşılığım. Yaxşı, yaxşı. Bunu qoyduq. Bunu qoyduq bir kənara. Aha, gəl. Əyib yox. Gör, bu adam neynir? Məndə ki, qanaxma başlayır. Götürəsən bir kilomarı, sıxasan mənim qarnıma. Elə şeyləm, sən qoyun. Şəhəm mənim, bu mən özümdən eləmirəmi. Dədə babadan deyiblər ki, nar nədir, qan artıran şeydir, düzdür. Sıxdım ki, biraz qanı da o artırsın da orada. Nazım, sən bunu da qınamaya, çox qınama. Yəni, bu dədə babamızdan o vaxtdan görülüb ki, qan az olanda indi nar içmişik, nar sıxıblar. Ona görə də bu da indi götürüb dədə babalarımızdan. Buyur, buyur. Olar Şəhəm mənim, mən məcburam, deyir ki, ki. Didigin eləməz. Yox, elədigin deməz. Məsələn, belə söz var da. Şəhəm məlim, mən əməliyyatdan qabaq Nazim məllimə cibimdən nə qədər pul verdim, şokolad aldım gedirsə. Hə, şokolad vaxtıdır. Yaxşı, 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 narahat olma, narahat olma. Şokoladın vaxtıdır. Nazim, olmaz, əsəbləşmək olmaz bu dəqiqə sənə. Əsəbləşmək olmaz, qulaq az gör nə deyirəm. Bax, imkan yarat ki, qılman səni bir dəfə də əməliyyat eləsin. Qoy o əməliyyatla bütün səhvlərini düzəltsin. Əgər o əməliyyatdan da sonra sən düzəlməsən, şənə şəxsən özüm, charterini reislə, biznes klasla göndərirəm Türkiyəyə. Türkiyədə mənim bir dostum var, Fatih Hoca. Çox gözəl də həkimdir. Göndərirəm onun yanına, ot iddo səni yığdırırıq, nəyi var? Yaxşı? Bütün xərclərdə Şəhməlim götürür öz boyu. Nətərdir? M paket. M paket nəyi var? Yaxşıdır? Mənlidir. Sağ olun. Çox, əməliyyatı təyin eləyin, bəs salam. Yaxşı? Gözləyirəm, gözləyirəm. Hesabı gət. Ver, mən oynayayım, mən oynamaq. Ver, bura, bəs oynayayım. Çox lan sağa, ver, bura oynayayım. Ver, bura gəl. Tutun. Bura gəl. Ay, Ayşe, buyur, buyurun. Ne var siz? Ne? Ne buyurun? İqra baktı, değil mi? İçeride kılman Nazim'e ameliyat edilir, burada sakitçilik lazımdır. İqra baktı, değil mi? Siz bu dəqiqə gözdə qulaqda olmalısınız ki, bu dəqiqə lübboy yerdən Şəhəm müəllimə hücum ola bilər. O palatadan çıxıb kimsə mənə snayperlə vura bilər. Bu bursa operasyondan çıxıb kimsə mənə hücum eləyə bilər. Mən bu iqranı silim, siz də baxın. Bezdirdiniz mənim bu iqranı. Şo, iqra yoxdur. Gedin, oturun, qulluğunuzu eləyin. Ay uşaq, sakit olun. Əməliyyat gedir axı. Bax, elə eləməyin ki, sizə iynə vurma. Yaxşı? Qardaş, uşaqlara nəzarət elə axı. Yaxşı, üzürlə isə bilin, üzürlə isə bilin. Gördünüz? Sizə görə mənə söz gəldi. Mənə söz gəldi. Sizinlə şirkətdə danışacaq. Başa düşdün? Şirkətdə. Gedin, oturun. Həyək səqqal, hə? Heç sətdə qılman apres eləyir, onu gözləyirik. Hə, Nazim apres eləyir. Məhkəməyə niyə gedirdin, əqsəqqal? Niyə gedirdin məhkəməyə? Dedim axı, bu məsələni sivil yoldan həll eləmişik. Yaxşı, yaxşı, yaxşı. Yaxşı, hə, buradayam, buradayam. Yaxşı, yaxşı. Ayşəmi, Ayşəmi. Hə, söz, sonra danışarıq. Nə olub, ay qılman? Ölmüşəmiyim, mənim ağlayanım yoxdur. Nə oldu ay qılmaq? Mənim zanetim püskündüyəm. Bu Nazimin qarının yardım işvariyim. Dedim ki, öt küsəsini çıxardım, geçən qarının zadını yuğum da burada. Öt küsəsini qoydum pencərənin qırağına. Pişik gəl oradan öt küsəsini götür, qaç. Məzələni sən... Mənəcə, məzələnmək nədir? Pişik getiyor. Hara getdi? Mən ne bilim, hara getdi, axtıraq da...
pişiyi axtarım, pişiyi. Pişiyi axtaram baxdınız. Bir dəqiqə pişiyi. Hoşlamır, vilkaladı o gün birin.